Deyərdim ki, bax, bugün gömrüğün həyətində duran ən bahalı maşınları biz sizə çəkib göstərəcəyik. Bax, bugün burada ən bahalı maşınlardan biri elə bu Lexus-dur. Təkərləri artıq yatıb. Baxın, təkərləri yatıb. Gözəl bir maşındır, baxırsan ki, yəni heç bir qəzası yox, xətası yox. Üzərində Rusiya nömrəsidir. İndi ekspertimiz görək bu maşın haqqında nə fikir bildirəcək. Mənim üçün maraqlıdır. Gəlsin ekspertimiz, zəhmət olmasa. Gömrükdə növbəti saxlanılan, belə deyərdim, bahalı avtomobillərdən biri də bu Range Rover'dir. Bu da eynən Lexus kimi Rus nömrəsi iləndir. Moskva seriyasıdır, 777. İlk öncə maşını mən sizə ümumi olaraq göstərim. Gördüyünüz kimi maşın uzun müddət sürülmədiyi üçün tamamən çöküb. Bu maşının problem nədir? Şeydə, Audi-də. Audi-də. Audi-də problem sənədləşmədə ola bilər. Ola bilər, gəlib avtomobil oğurluq çıxır. Burada bir Nissan Skyline var, GT 250. Bu da Gürcü nömrəsi ilədir. Üstü skoçludur bu maşın da burada. Yəni necə bir hal ola bilər ki, belə bir bahalı maşını yəni tərk eləyib getsinlər də? Bilirsiniz necə? Bura elə bir duracaqdır ki, burada illərdir qalmış maşınlar var da. Misal üçün elə maşın var ki, 2 ildir mən görürəm ki, o avtomobil buradadır. O fərqli-fərqli səbəblərdən olur. Misal üçün bu sözü gedən bu Lexus 570, 570 modeli sağlam avtomobildir. Heç bir zədəsi olmayıb, heç bir vuruğu olmayıb. Rus nömrələri ilə gəlib. Bunun səbəbi ola bilər ki, yiyəsində hər hansısa bir problem olub və yaxud gələndən sonra gömrük rüsumu ilə gözlənilməyən bir rəqəmlər eşidib fikrindən yayınıb və yenə də gömrük açılmağını gözləyir ki, avtomobilini təzədən Rusiya sərhədinə, yəni Rusiyaya keçirsin. Bir söz deyim, keçən ötən çəkilişdə Range Rover izləyici yazmışdı ki, bir insan Range Rover'ı burada qoyub gedirsə, görəsən onu nə sürür? Yəni bu Range Rover bunun gözünə görünmürsə və yaxud bu Lexus onun gözünə görünmürsə, bu adam yəqin ki deyir, belə bir möhtəşəm imkanlı bir şəxsdir ki, artıq bu Lexus onun üçün maraqlı deyil də. Bilirsiniz necə, mən başa düşürəm, ya siz demək istədiyinizə. İzləyicilər, bəli. Bəli, məsələ ondadır ki, tam olaraq səbəbi bilinmir bu avtomobilin burada olmağının. Yəni, çox səbəblər ola bilər. Ola bilər, yəsi yenə dediyimiz kimi gətirib, rəsmiləşməlidir, amma yəni tam fərqli bir qiymət deyiblər. Bəli.